İsrafilov Namiq İmamətdin oğlu, evdə atamın adına İsrafilov İmamətdin Nurəddin oğlunun adınadır. Gəlirik Karibçiyə bir ay gözlə, beş ay gözlə, ay filan kəs tikəcək, yox onda alınmadı filan kəs tikəcək, 7 ildir bu vəziyyətdəyik. Nə pulumuzu vermirlər, güya o elmanın, o bizi aldadan elmanın qardaşı Məhərrəmdir, onların qardaşları hamısının pulu var. Nə olar ki, bu cəmadın pulunu versinlər, bu məsələ də bitsin, getsin də. Yəni ki, hərəkətsizlik, dövlət qurumu hərəkətsizlik göstərir. Korrupsiya bizi... Məmurların məqsədi varsa, bizim işimizə baxmırlar. Yəni, belə demək olar ki, açıq deyəcəm. Korrupsiya, bəlkə özü də korrupsiya işlə məşğuldur. 20.000 manat vermişəm, Sabiq. 21.000 manat vermişəm mən. Dollarla... Ümumilikdə cəmadın demək olar ki, yəni onlarda olan pulu 8 milyon manat. Amma bu binanın yəni tam tikilib cəmaata verilməsi üçün 11 milyon haradasa pul lazımdır. Amma cəmadın o afristlərdə olan pulu 8 milyon manat oldu. Mən Qafarova sahibi 2011-ci ildə yəni sevinə-sevinə evimi satmışam. İki dənə bu hasil MMC, hasil yox, birlik bir də xəmsə MMC-dən ev almışam. Sən demə, maşiniklərə deyim də pulu vermişik, bir evi 7 nəfərə, yəni mənim mərtəbəm 6-cı mərtəbə olduğu üçün 7 nəfərə satmışlar. 2011-ci ildən bu yana ta indiyə qədər biz dövlət qapılarında qalmışıq. İndiyə qədər, bax gördüyünüz bu sakinləri, sakinlərlə bərabər dövlət qapıları qabağında qalmışıq. Güya ki, 2 il müddətində bu binanı tikib bizə verəcəklər. 2 il oldu, düz 8 ildir ki qalmışıq, bax küçələrdə qalmışıq. 8 ildir əzab çəkirik ki, yəni küçələrdə deyəndə ki, biz çıxmasın, dilənçi döyürük, hərəmiz bir iş sahibiyik, hərəmiz bir evin xanımıyıq, nə bilim xəstəmiz var, nə bilim qocamız var, yaşlımız var, nə bilim uşaqlımız var, hamısı hərə bir yerə sığınıb. Başa düşünürsünüz, düzdür, indi küçədə yaşayan yoxdur, amma hərə bir yerə sığınıb. Amma mən 33.700 yəni o zamanda 40 neçə min dollar pulu ödəmişəm, onu çeviriblər, yəni manata 33.700 müqabiləmdə 2 evin pulu var. Yəni ki, indiyə qədər nə pulum var, nə evim var, qalmışıq küçələrdə. Haçana qədər? Biz prezidentimizə çox inanırıq. Yəni ki, onlar humanist insandılar. Yəni kəsib-küsubları, nə bilim, zərər çəkmişlərin ödənişlərini ödülü qayğısına qalırlar. Amma əminəm ki, bu məmurlar ki var, biz getdiyimiz məmurlar var, korrupsiyadır, nə bir elə prezident aparatının özündə bizi yönəldirlər. Hansıdır o? Fuad Ələsgərovun qəbuluna biz gedirik. Bəlkə 100 dəfə getmişik, bəlkə də bir 500 dənə də bizim ərizələrimiz yatır orada. Onlar da bizi yönəldirlər prokuraturaya, sonrasında oradan da korrupsiya idarəsinə. Günü bugünə qədər korrupsiyanın böyüyü Kamran Əliyev, deyim sizə ki, bizi alladır, yalancı vədlər verir bizə. Yəni ki, biz insanıq da, əgər vətəndaş varsa, vətən də var. Əgər vətəndaşın qayğısına qalmayan bir ölkənin bizim hansı vətənimiz var? Biz üzümüzü hansı ölkələrə tutub gedək, hə? Biz valla çaşbaş qalmışıq günü büyünə qədər. 3000 az məbləğ deyil. Bəli. Necə toplamışdınız? Kim ev alacaqdınız ondan? Valla, mən qızım, mən evimi satmışam, almışam. Evimi satmışam, mən vermişəm, fikirləşdim ki, yaşlı vaxtıma heç olmasa rahat olum da ki, məsəl üçün. Yəni, hərənin bir məqsədi var. Hamı istəyir ki, gözəl yaşasın. Yəni ki, bu gözəl həyatımız var, gözəl zəmanəmiz var, gözəl yaşasın. Amma tam əksinə oldu. Başa düşürsünüz, tam əksinə oldu. Bütün arzularımızı öldürdülər, nə bilim, bütün həyatımızı məhv elədilər. Bax, bu maşiniklər. Hökumətimiz görmür, bilmir ki, bu maşiniklər kimdir. Tutub onu türməyə salmaqla, elə deyən kimi biz korrupsiyaya gedən kimi, bizim vəzifəmiz onu tutmaqdır. Yəni, tutmaqla bu iş bitir. Deməli, bizim qanunlarımız yoxdur. Qanunlarımıza riayət eləyən yoxdur. Bacım adından, yaxınlarım adından, qardaşlarım adından müraciət eləyirəm ki, bizim bugünkü gün mənzil problemimizi həll olunsun. 70-i o günləri 3 ay bundan qabaq vəd verdilər. Məhərrəm hasil MMC-ni halbuki bizə tikib, öhdəlik götürüb, tikib veriləsiydi. Onun da əmlakın korrupsiya tərəfindən 10 milyonluq əmlakı arestovat olunubdur. Amma
Ölləri özləri tikmirlər. İş adamı İspəndiyar müəllimə verdilər, Şərur İspəndiyara verdilər. Biz cəmaat olaraq yığışdıq, getdik Şərur İspəndiyarın ofisinə. Hamını qeydiyyatdan keçirdilər. Dedilər, tez bir vaxtda sizin binanızı tikib verəcəyik. Sonra məlum oldu ki, bunlar verdiyi vədləri eləmirlər, ancaq vaxt tuturlar bizdən. Biz 2 gün, 3 gün bundan qabaq təzdən yenə yığışdıq korrupsiya idarəsinə. Müstəntiqimiz gəldi. Tələb elədik ki, xahiş edir Kamran müəllim. Kamran müəllim də sağ olsun. Gəldi sakinlərimizlə görüşdü. Amma o bizə onun sözündən bizim məntiqlə fikirləşir. Dedi ki, biz heç nə eləyə bilmirik. Bir xahiş edirəm, cənab prezident. Siz göstəriş verin lazımı orqanlara. Lazımı məmurlarınıza tapşırıq verin, öz nəzarətinizə götürün. Bizim binamızın tikilməyi xahiş edirəm. Büdcənin yerində deyim. Məhərrəm bizim pulumuzu, Elman Tağıyev bizim pulumuzu yığıb 15 milyon verib qardaşına. Qardaşı özü üçün imperiya qurub. Nərmanov da ev tikir. Mikrofonlar da ev tikir. Bütün 10 dənə yerdə bina tikir. Amma pul vermək gələndə bizə deyirlər ki, sakinlər pulu bizə vermirlər. Başqa yerlərə verirlər. Özləri bilərlər. Sizdən xahiş edirəm, cənab prezident. Bizim işimizə nəzarət ayırın. Diqqətinizə çatdırım ki, bugünləri burada olan insanların çoxu kiraya yaşayır. Hamının vəziyyəti acınacaqlıdır. Nədir bu bir iş adamı burada bizi alladacaq, siz buna layiq et, belə olmaz axı. Onun üçün sizdən xahiş edirəm. Bu işi nəzarətinizə götürün. Birbaşa cənab prezident, sizə müraciət edirəm. Başqa məmurlar sağ olsunlar, gedirik, qabul edir, bizə qanun edici söz deyir, amma nəticə yoxdur. 10 il olaraq, 10 ildir burada iş getmir. 10 ildə hamımız allanmışıq. Mən şəxsən, belə deyək, biz pulu verəndə dollarla vermişdik. Bugünkü gün heç nədir o pul. Pul qaytarsalar da bizə heç nədir. Bizim binamızı tiksinlər, versinlər və yaxud da ki, cəmaata dəyən ziyanı ödənilsin. Bizim xahişimiz, tələbimiz budur. Məhərrəm dediniz Elman Bayraqla, mən məlumat verim, mən bilmirəm. Elman Tağıyev Birli MMC-nin daha öncə o bizdən yəni belə deyək də pul alıb bir evi 5 nəfərə satmışdı. Sonra da qardaşı belə deyək ki, kəfil oldu ki, mən tikib verə öhdəlik götürdüm. Məhərrəm, qardaşım Məhərrəm. O da təsisçilər. Bəli, onlar da tikmədilər. Kağız üzərində 24 ay müddətində tikib təhvil verməlidir. Bir də dediniz ki, Şərur İspəndiyara təhvil. Şərur İspəndiyar bir iş adamı kimi boynuna götürdü ki, bizə köməklik məqsədi ilə, yəni biz inandığımız adamdır. Şərurun binaları çoxdur. Şərur hansı ki, o binanı tikməyə ötəliyir? Bu binanı Şərur İspəndiyar bəli götürüb tikməlidir. Ona da korrupsiya dedi ki, müəyyən vergi borclarından sizi azad eləyəcəm. Məhərrəm də söz vermişdi ki, müəyyən qədər 1 milyon, 2 milyon nədirsə bizdən yediyi pullardan verəcək Şərur İspəndiyara. Biz də halbuki ödəniş eləmiş 300 manatdan, 400 manatdan əlavə olaraq Şərur İspəndiyara ödəniş eləcəkdik. 500 manatdan razılaşdırılmışdı tikilsin. Onu da eləmədilər. Hərəniz 5 manatı deyəcəkdir. Əlavə olaraq, ödədiyimiz summanın üstünə əlavə olaraq, hər kvadratına. Bəli, bugünkü gündə iş bu yerdədir. Gördüyünüz kimi çox acınacaqlıdır. Bizi hökumətə qarşı qaldırırlar. Bu məmurlar, bu iş adamları, fırıldaqçı iş adamları bizi bugünkü gün vətəndaş yaşadığımıza görə xəcalət çəkirik. Prezidentimizin, dövlətimizin yazdığı qanunların əksinə işləyirlər. Hamısı əksinə işləyir. Bilmirəm məqsədləri nədir. Nədir, biz yazıq deyilik. Biz nə yer dibindən çıxmışıq, bəyən biz. Hə? Nədir, insan deyilik. Yenə də deyirəm, əgər vətəndaş varsa, vətən var. Vətəndaş yoxdursa, vətən də yoxdur. Mən elə başa düşürəm.